Dostlar, xoş gördük. Bu gün çox-çox təcili formada şəhərin mərkəzi, bazara yaxın məsafədə tam dolu əşyalı 60 kvadrat evin ümumi qiyməti 42 min manat. Bəli, 42 min manata prospekt yoldan 100-150 metr məsafədə tam dolu əşyalı bir ev. Ev axtaran dostlarımız, büdcəsi az olan dostlarımız, bu evlə bağlı elə indi əlaqə saxlayın, gəlin. Demək, qarşıda gördüyümüz, baxın, bu hissə, bu qapı əsas giriş qapısıdır. Əsas qapıdan evə daxil olduq. Bizi dəhliz qarşılayır, bütün otaqlar dəhliz vasitəsilə bölünür. Gəlin sağdan davam eləyək bir-bir tanış olmağa. Sağda evin qonaq otağıdır. Bugünkü gündə yaşamaq üçün xırda kosmetik xərclərdən əlavə 1 manat belə maddi vəsait sərf etməyə ehtiyac yoxdur. Qaz, su, işıq, bütün kommunallar ərazidə fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə qoşulub, yaşayışlı bir evdir. Dəyərli dostlar, əmlak işlərində bizimlə əlaqə saxlayın. Biz yalnız real təkliflər üzərində çalışırıq. Kanalda bizim satışa təklif etdiyimiz evlərin videolarına nəzər yetirsəniz, görəcəksiniz ki, alternativi çox az sayda olan və ya olmayan təkliflərdir. Qiyməti real olmayan, bazar qiymətlə uyğunlaşmayan, şişirdilmiş qiymətlərlə satılan evlərin satışı ilə məşğul olmuruq. Xırda bir həyəti də var. Paltar filan bəşman asmaq üçün Xırdalan şəhərində prospekt yoldan 100-150 metr məsafədə bazara yaxın 42 min manat. Elektronika xaric qalan bütün əşyalar qalır. Xırdalan şəhər prospekt yoldan 100-150 metr məsafədə əşyalı 2 otaqlı ev 42 min manat. Sağ olun, salamat qalın.